Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin mərkəzi, Köhnə Bazarın qarşısı, Kristal Abşeron 1-də qanuni 2 otaqlı və əşyalı təcili satılan bir mənzil çəkib sizə təqdim edirəm. Və qeyd edim ki, bundan sonra mənzillərin qiymətini videonun şərh bölməsində aşağıda plus yazaraq öyrənə bilərsiniz. Bundan sonra qiyməti videoda daha qeyd eləməyəcəm, öncədən deyirəm. Kimə bu 2 otaqlı, əşyalı, ümumi sahəsi 66 kvadratdan ibarət olan kupçalı mənzilin qiyməti maraqlıdırsa, videonun şərh bölməsində plus yazmağınız kifayətdir, mən sizə qiyməti göndərəcəm. Deməli, mənzilimiz Köhnə Bazarın qarşısı, Kristal Abşeron 1-də yerləşir. Çıxarışlı kupçalı mənzildir. 66 kvadratdır və təcili satılır. Digər evlərə nisbətən qiyməti daha münasibdir. Mənzilin qonaq otağını çəkib təqdim elədim. Burada yerləşir mənzilin mətbəx hissəsi tam dolu əşyalıdır. Mənzili bu formada 500-550 manata rahat şəkildə kirayə verə bilərsiniz. Təmiri qaydasındadır. Əşyalar tam doludur. Sadəcə paltarını götür və gəl yaşa. Mənzilin sanuzelidir. Təmirini buranı da görürsünüz. Tam qaydasında. Çox az bir müddət yaşayışı olub. Mənzilimizin yataq otağı 66 kvadratlı çıxarışı əldə olan bir mənzildir. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Qeyd edim ki, bizdə satışda bundan başqa istər həyət evi, istər min evi, mənzillər, həyət evləri mövcuddur. Zəng edib əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.